Salam, əziz həmkarlar. Hər birinizi xoş gördük. Ümid edirəm ki, bu karantin günlərində hər biriniz sağlığınız, səhhətiniz hamınızın yerindədir. Həmçinin yaxınlarınızda. Və ümid və arzu edirəm ki, inşallah ən qısa zamanda nəinki bu webinar şəklində üzbəüz inşallah hər birinizlə görüşmə imkanımız, şansımız olacaq. Bugün Egis firmasının dəstəyi ilə aripiprazol molekulasından danışmağa çalışacağım. Aripiprazol təbii ki son nəsil neuroleptiklərdən ən çox sensasiya yaratmış və nəzərə alsaq ki son çıxan neuroleptiklərin, atipik neuroleptiklərin bir çoxu çox özəllikləri ilə fərqlənməsə də aripiprazol xüsusilə digərlərindən müəyyən təsirlərinə görə, birazdan danışacağımız təsirlərinə görə fərqləndi və praktikamızda çox faydalı şəkildə xəstələrimizə və öz praktikamıza faydalı şəkildə yer almağa başladı. Qısaca mövzuya keçməzdən əvvəl, yəni aripiprazoldan danışmazdan əvvəl biraz neuroleptiklərindən danışmaq istəyirəm. Ümumi atipik neuroleptiklərdən daha çox bəhs etmək istəyirəm. Ümumiyyətlə, neuroleptik əsri bilirsiniz, 20-ci əsr sayılır, amma 19-cu əsrin ikinci yarısında da fenotiazinlər ilk dəfə və 30-cu 1930-cu illərdə prometazin. O vaxtlar bunlar daha çox ürək bulanmalar üçün istifadə edildi müəyyən sakitləşdirici məqsədlərlə, amma əsas neuroleptik olaraq istifadə hər birinizlə bildiyi kimi 1950-ci ildə xlorpromazinin tapılması ilə kəşf olunması ilə əsr başladı və 1952-ci ildə də Delay və Deniker tərəfindən xlorpromazin artıq praktikada istifadə edilməyə başladı və 60-cı illərdə haloperidol və daha sonra da klozapin kliniki praktikada öz yerini almağa başladı və hələ də üstündən 60 il keçməyinə baxmayaraq müasir praktikada da haloperidol və klozapindən biz geniş şəkildə istifadə edirik. Ümumiyyətlə, xəstələrə neuroleptik başlamazdan əvvəl atipik neuroleptiklər təbii ki, son dövrlərdə daha çox istifadə olunur. Neuroleptik başlamazdan əvvəl bəzi şeyləri mütləq araşdırmamız lazım. Yəni, bir psixiatr praktikasında öncəliklə xəstəyə dərman vermək lazımdırmı, bunu qiymətləndirməlidir. Çünki nəzərə alsaq ki, bəzi gənc həmkarlarımız həmən bir xəstə gördükləri zaman və ya müayinə etdikləri zaman həmən bir dərman verib, həmən bir müalicəyə keçmək ehtiyacı, xəstəni sağaltmaq ehtiyacına girirlər. Amma öncəliklə, xəstəni müalicə etməyə ehtiyac varmı? Yəni, bu xəstə dərman tələb edirmi? Bəlkə dərmandan başqa vasitələrlə, bu təbii ki, əməliyyat ola bilər, bu təbii ki, müəyyən fizioterapevtik prosedurlar ola bilər, bizim xəstə qrupunu nəzərə alsaq, bu psixoterapi ola bilər və ya sadəcə bir keçid dövrüdür, məsələn, yeniyetməkdə müəyyən davranış problemləri və s. emosional dalğalanmalar görə bilərik. Yəni, bunlara hər zaman dərman verməyə ehtiyac yoxdur. Yəni, xəstəyə öncə dərman vermənin nə dərəcədə önəmli olduğunu araşdırmamız lazım. İkinci bir sual, xəstə və yaxınlarının müalicədən gözlədiyi nəticələr tibbi ehtiyacı nə dərəcədə uyğundur. Yəni, çünki nəzərə alsaq ki, əksər hallarda bizim xəstə və müalicəsindən, müalicə nəticələrindən gözləntimizlə valideynlərin və ya xəstə yaxınlarının gözləntisi üst-üstə düşmür. Bunun müzakirəsi öncəliklə çox önəmlidir və xəstə və yaxınlarına bu müalicədən olan gözləntini doğru şəkildə izah etmək təbii ki, çox əhəmiyyətlidir. Xəstələrimizin, ümumiyyətlə, psixiatrik xəstəliklərdə bilirsiniz, səbəblərin əksər hallarda səbəblər bioloji səbəblər deyil, yəni daha doğrusu sırf bioloji səbəblər deyil. Yəni burada müəyyən psixososial səbəblər də xəstənin psixopatologiyasında və ya ümumiyyətlə patofiziologiyasında önəmli rol oynayır. Ona görə xəstənin sosial və ailə mühitinin bu müalicəyə necə təsir göstərəcəyi bizim müalicə planımız üçün çox-çox ciddi bir əhəmiyyət kəsb edir. Xəstə və ya xəstə yaxınlarının və ya valideynlərin müalicəyə nəzarət edib edə bilməyəcəkləri. Çünki məsələn bugünündə danışacağıq bir psixotik xəstəni nəzərə alsaq, bir tənqidi olmayan xəstəliyinə qarşı tənqidi olmayan bir xəstədə müalicəyə nəzarət ciddi şəkildə əhəmiyyətlidir. Çünki bizim elə bir dərmanımız demək olar ki, bir-iki dərmanı saymasaq, dərmanlarımızın əksəriyyətində
verdiğiniz gün, verdiğiniz saatte bir anda böyle bir hastada tam düzelme, tam remisiya halı elde etmirik. Yani müeyyen müntezemlikte hastanın muolceye devam edip fayda görme şansı var. O noktayı nezarda muolceye nezaret edebilmek ve muolcenin yaratabileceği eks tesirleri valideyn ve yakınların doğru şekilde değerlendirmesi ve hekimle bir emektaşlık etmesi faktı da muolceden evvel araştırılmalı olan mevzulardan ehemmiyetlerinden biridir. Bir müalicə başlandığında əlavə müalicələrə ehtiyac var mı? Bu da çox önəmlidir. Yəni yanaşı bir dərman mı verəcəyik, iki dərman mı verəcəyik və s. və ya deyək ki bir məsələn bir üzvi pozuntu, bir epilepsiya və davranış pozuntusundan danışırıqsa, burada biz davranış pozuntusunu bir psixiatrik nöqteyi nəzərindən müalicə edərkən epilepsiya nöqteyi nəzərindən bir nevrolojik və ya antiepileptik müalicəyə nə dərəcədə ehtiyac var və bu dərmanların bir-birinə təsirləşməsi, interaksiyası və s. kimi faktorları da nəzərdən qaçırtmadan düzgün yanaşma etmək çox-çox əhəmiyyətlidir. Və təbii ki, xəstənin özünün müalicəyə yanaşması yenə bir önəmli məqamdır. Xəstə özü bu müalicəyə necə yanaşır, necə qəbul edir, xəstəliyini nə şəkildə dərk edir, tənqidi nə şəkildədir, bu da çox əhəmiyyətlidir. Müalicənin xəstənin sosial və akademik həyatına necə təsir göstərəcəyi çox önəmlidir. Çünki nəzərə alsaq ki, əksər hallarda bizim insanımız mentalitet olaraq bəzən psixiatrları ancaq keyləşdirən müalicələr yazan insanları bütün gün yatırdan həkim qrupu kimi dəyərləndirirlər, təəssüf ki. Ona görə yəni bir müalicə verərkən bir neuroleptik, benzodiazepin, antidepresant və s. kimi müalicələr istifadə edərkən, yəni müalicənin xəstənin sosial həyatına və ya bir tələbədirsə, bir elm işi ilə məşğulsa, akademik həyatına necə təsir göstərəcəyi və burada fayda-zərər balansını tarazlamaq yenə əhəmiyyət kəsb edən nöqtələrdən biridir. Təbii ki, tətbiq edilən dərmanın təsir və əks təsirləri mütləq nəzərə alınmalıdır. Birazdan indi neuroleptiklərin alaqalı bunlardan danışacağım. Və təbii ki, müalicənin gedişatında və ya başlanğıcda da, amma ən çox gedişatında ikinci və ya üçüncü dərmana ehtiyacı varmı? Biz bütün bu saydığım bu 9 dənə maddəni müalicədən əvvəl mütləq araşdırıb, dəyərləndirib və müalicə planımızı ona görə qurmamız çox-çox-çox əhəmiyyətlidir. İkinci nəsil antipsixotiklərin bu slaytda gördüyünüz sadəcə adlarının qısaca qeyd eləmək istədim. Çünki ola bilər ki, aramızda psixiatr olmayan həmkarlarımız da var. Təbii ki, psixiatrlar hamısı bu dərmanları çox yaxşı tanıyır. Bunlardan ən çox istifadəmizdə olan aripiprazol, risperidon, kvetiapin, olanzapin geniş istifadə edirik. Ölkəmizdə çox sıx istifadə edilməyən, amma beynəlxalq praktikada müəyyən dərəcədə praktikada istifadə edilən ziprasidon, sertindol, asenapin, iloperidon, lurasidon, brexpiprazol, kariprazin, paliperidon və yenə də bizim ölkəmizdə də istifadə edilən geniş şəkildə klozapinni bu qrupa nümunə göstərmək olar. Buradan xüsusilə ziprasidonun iştah açıcı təsiri olmaması və klozapinin müqavimətli şizofreniyada geniş istifadəsi olmağının da önəmli olduğunu düşünürəm, onu da vurğulamaq istədim. Çünki bugün bunlardan çox bəhs etməyəcəyik. Neuroleptiklərin farmakodinamikasından qısaca danışacağım. İkinci nəsil neuroleptiklərdə, təbii ki, birinci nəsil, yəni tipik neuroleptiklərdə bildiyiniz kimi D2 blokajı daha çox ön plandadır. İkinci nəsil, yəni yeni nəsil neuroleptiklərdə artıq D2 blokajının az, serotonin meyilliliyinin daha çox, yəni 5HT2A reseptoru kimi reseptorlara meyilliliyinin daha çox, hətta D4, D6, D5 kimi reseptorlara təsirinə görə bu tip neuroleptiklər atipik neuroleptiklər olaraq adlandırılır. Təbii ki, bir çox atipik neuroleptiklərdə alfa-1 adrenerjik antagonist təsir ön plana keçir. Bu, bəzi tipik neuroleptiklərdə də var, klorpromazin kimi. Bilirsiniz, yəni burada xüsusilə hipotonik əks təsir, yaratma təsiri bundan əlaqəldir. Və təbii ki, bəzi neuroleptiklərin asetilxolin reseptorlarına təsiri bilinməkdədir. Buna da örnək olaraq klozapini göstərə bilərik. Farmakokinetik xüsusiyyətləri nədir atipik neuroleptiklərin? Təbii ki, sorulması gastrointestinal traktla mümkündür. Əzələ daxili inyeksiyada biyoyararlanma daha yüksəkdir. Biyoyararlanma, indi aramızda həkim olmayanlar və ya dinləyicilər varsa vurğulayım. Yəni, dərmanın xüsusilə alınan miqdarının
tətbiq, praktik, yəni xəstəyə təsiri ilə arasında olan faiz nəzərdə tutulur. Yəni, mən tutaq ki, 10 mg dərman qəbul edirəm, bunun 5 mg-ı təsirlə qədər gedib çıxırsa, bu 50% bio yararlanma deməkdir. Bir mənada, yəni kobud ifadə ilə təbii ki. Bu əzələ daxili inyeksiyada təbii ki atipik neuroleptiklərdə biyarlama daha yüksəkdir. Oral forma, yəni ağızdan alınan dərmanlarda nisbətən daha azdır. Birazdan ondan əlaqəli bir tabloda göstərəcəm. Xüsusilə yüksək lipofilik, yəni yağ sevən və zülala bağlanan xüsusiyyətlərə malikdir neuroleptiklər. Xüsusilə beyində, ağciyərdə, süddə və digər toxumalarda yığıla bilər. Yəni hamiləlik dönəmi və laktasiya, yəni süd verən qadınlarda demək olar ki, bütün neuroleptiklər tama yaxını demək olar ki, həm südə, həm dölə keçə bilər. Ona görə bu dönəmlərdə müalicə apararkən xəstənin izlənməsi və doğru dərmanın, doğru molekulanın seçilməsi çox əhəmiyyət kəsb eləyir. Ağızdan alımdan təxminən 2-4 saat, əzələ daxili inyeksiyadan isə təxminən 15-30 dəqiqə sonra qan səviyyəsində biz dərmanı müşahidə edə bilirik. Bu tabloda farmakokinetik xüsusiyyətlərini görürsüz, atipik antipsixotiklərin. Bu, Qarerinin 2014-dəki bir yazısından alınmış tablodur. Bu tabloda xüsusilə təbii ki, bütün tablonu uzun-uzun göstərmək niyyətim yoxdur. Xüsusilə aripiprazolun bio yararlanımına diqqətinizi çəkmək istəyirəm. Digər bütün neuroleptiklərin içində ən çox bio yararlanımı olan, yəni çox vaxt təbii ki, oral istifadədən, ağızdan istifadədən söhbət gedir. 87%-ə yaxın, demək olar ki, tama çox yaxın şəkildə dərmanın bio yararlanımı var. Məsələn, ketiapinin bio yararlanımı 5-13% arasıdır, amisulpizet 48%-dir, risperidon 68%-dir, asenapin 35%-dir. Baxmayaraq ki, asenapin də yeni molekulalardan biridir. Amma aripiprazolun istifadəsində xüsusilə 87%-ə qədər ciddi şəkildə bir bio yararlanım faizi mövcuddur. Bədəndə necə paylanır? Bayaq qeyd elədim, yağda tez həll olur. Yəni, yağda həll olması təbii ki, obez insanlarda qan səviyyəsində və ya doza tənzimləməsində əhəmiyyətlidir. Qan beyin bariyerini xüsusilə sürətli keçir, kök insanlarda dedim yığıla bilir və müəyyən mənfi təsirlər yaratma ehtimalı var. Plazma zülallarına daha rahat bağlanır və beyin konsentrasiyası təbii ki, serumun qan səviyyəsinin 10 qatına qədər bəzi durumlarda çıxa bilər. Bütün antipsixotiklər qaraciyyədə sitokrom fosfataz 450 dediyimiz məşhur fermentimiz vasitəsilə metabolizə olunur. Xüsusilə 2 fazda bu proses gedə bilər. Bir oksidasiya, dealkinasiya və ya konyugasiya şəklində metabolizə olunur antipsixotiklər. Xüsusilə oksidasiya ilə suda həll olunan maddələrə çevrilir. Təbii ki, böyrək üzərindən atılırlar. Amma nəzərə alsaq ki, xüsusilə psixoz xəstələrində siqaret istifadəsi, tütün istifadəsi çox genişdir. Yəni, həddən artıq tütün istifadəsi mövcuddur. Siqaret xüsusilə sitokrom fosfataz fermentini aktivləşdirərək antipsixotiklərin metabolizmasını sürətləndirir. Yəni, siqaret çəkən xəstələrdə dərman dozasını tənzimləyərkən bu xüsusiyyətə xüsusilə diqqət etmək lazımdır. Yəni, mümkündürsə antipsixotiklərin dozasını bir az daha normanın üstünə çıxartmaq praktiki effekt alma adına çox önəmlidir. Bu arada səsimə görə üzr istəyirəm, biraz xəstələnmişəm. Ona görə zaman-zaman narahatçılıq yaradırsa, ona da hər birinizin türkcə desək əffinə sığınıram. Kliniki göstərişləri nədir aripiprazolun? Təbii ki, Amerikanın qida və dərman lisenziya verən qurumu olan FDA şizofreniya və bipolyar xəstəlikdə aripeqisə lisenziya verib, hətta bipolyar depressiyada da aripiprazolu monoterapiya olaraq FDA lisenziyası var, yəni göstərişi var. Amma bununla yanaşı off-label istifadə dediyimiz, yəni lisenziya qırağı istifadələr də mövcuddur və genişlə istifadə olunur bundan əlaqəli. Bütün bundan əlaqəli elmi tədqiqatlar da var. Məsələn, bunlardan davranış pozuntularında xüsusilə partlayıcı, yəni impulsiv tərzdə bir aqresivlik varsa, aripiprazol çox faydalıdır.
inkişaf pozuntularında, yani inkişaf kəm ağıllılığı veya autistik spektr pozuntularında, agitasiya ve zarar veren davranış problemleri, mutilasiya problemlerinde çok efektiftir. Yani bundan alakalı yeteri kadar elmi tədqiqat aparılıb ve neticeler müsbətdir. Xüsusilə tik pozuntuları ve Tourette sindromunda da aripiprazolun gösterişi var. FDA aslında 6 yaş üstü Tourette sindromu ve tik problemlerinde de yanılabilirim. Bu yeni bir məlumatdır. Maraqlananlar araştırabilir. Zənnimcə bu problemde de 6 yaş üstü uşaqlarda artık lisenziya verdi aripiprazola. Baxmayaraq ki bizim ölkəmizdə derman instruksiyasında da yani 15-18 yaşına istifadə edilməsin falan kimi maddeler var. Ama xaricdə, xüsusilə qərb ölkələrində, Amerika Birleşmiş Ştatları başda olmaqla tik xəstələrində və Tourette sindromunda hətta bir çox tədqiqatda risperidona, haloperidola görə belə üstünlüyü göstərilib və geniş istifadə olunur. Mən də şəxsi praktikamda çox istifadə edirəm aripiprazoldan. Hətta Amerikan protokolunda ilk dərmandır tik müalicəsi üçün. Yəni bu mənada da əgər praktikanızda bu tip problemlərlə qarşılaşırsınızsa rahatlıqla aripiprazol istifadə edə bilərsiniz və faydalı olduğunu da mən şəxsən öz praktikamda və elm əsaslarda da bu var. Təbii ki, bütün psixoz halları və buna ən başda da erkən dövr psixotik depresiya hallarında da aripiprazolun birazdan bəhs eləyəcəm. Dopamin üzərində həm agonist, həm antagonist təsirinə görə xüsusilə həm depresiv əlamətlərdə, həm psixotik əlamətlərdə faydası bilinir. Orqanikada, orqanik pozuntuların xüsusilə psixotik simptomlarında da çox faydalıdır və bu da yetəri qədər araşdırılıb. Və xüsusilə kəllə beyin travması sonrası, əslində bu da bir üzvi mental pozuntu olaraq qeyd edilə bilər, davranış problemlərində istifadə edilir və yetəri qədər də faydalıdır. Müalicədən əvvəl nələri yoxlamalıyıq? Yəni, ümumiyyətlə, neyroleptik başlanmazdan əvvəl xəstədə xüsusilə tam fiziki müayinə və fiziki müayinələr normaldırsa, təbii ki, bunu uzun aralıqlarla nəzarət edilə bilər. Yəni, çox sıx-sıx fizik müayinəyə ehtiyac yoxdur. Amma müalicə başlanmazdan ən az bir il içində xəstənin fizik müayinəsinin əlamətləri mütləq şəkildə vurğulanmalıdır və təbii ki, bütün psixiatrlar üçün əslində çox önəmlidir bu, tam anamnez alınmalıdır. Xəstədə və ailəsində metabolik bir xəstəlik varsa, çünki bir çox neyroleptiklərin metabolik sindrom riski var, bilirsiniz, xüsusilə atipik neyroleptiklərdən, yəni olanzapin, klozapin və s. başda olmaq üzrə. Əgər varsa, acılıq, qan şəkəri, xolesterin və lipid panelini mütləq yoxlamaq lazımdır, çəkini və bədən kütlə indeksini ölçmək lazımdır və xüsusilə ekstrapiramidal simptomlar və müəyyən nevrolojik defisitlər, parkinsonizm bənzər əlamətlər riskinə görə də nevrolojik müayinə və ekstrapiramidal simptomlar başda olmaqla hərəkət pozuntularına diqqət etməliyik. Müalicə müddətincə çəkini əslində hər ay yoxlamaq məsləhət görülür. Bədən kütlə indeksini 4-6 ay aralıqlarla yoxlamaq məsləhət görülür. Hərəkət pozuntuları riskini isə 6-12 ay aralıqlarla yoxlamaq məsləhətdir. İndi aripiprazolun biraz spesifik xüsusiyyətlərindən bəhs edəcəm. Burada təbii ki, aripiprazolu ulduz eləyən və ya digər neyroleptiklərdən ən əsas fərqləndirən səbəb parsial agonist olmasıdır. Yəni, dopamin üzərində xüsusilə mexanizm olaraq da indi 3-cü və 4-cü maddədə görürsünüz. Məsələn, presinaptik dopamin agonisti kimi təsir göstərərkən postsinaptik olaraq antagonist kimi təsir göstərir. Yəni, bir mənada ağıllı molekula da deyə bilərik və ya buna termostat təsiri də deyilir. Yəni, dərman öz-özünü balanslaşdırır. Yəni, öz belə deyək, təsir mexanizmini bir mənada ağıllı molekul kimi balanslaşdırır və bu da təbii ki, xəstənin gedişatında təsir əks təsir disbalansını düzəltmək adına çox faydalı bir təsirdir. Təbii ki, düzgün dozalarda istifadə edildiyində. Serotonin antagonizmi təsiri var, agonistik təsiri var və D3 reseptoruna da xüsusilə güclü meyillilik göstərən bir molekuladır aripiprazol və bayaq qeyd elədim, ikili təsir mexanizminə sahib olmağı bütün antipsikotiklər içində xüsusilə aripiprazola məxsusdur. Necə başlayaq? Yəni, 25 kilonun altında olan bir adamda ortalama günlük 1 mg doza ilə
başlamak uygun görürüm. Mütexəssislər, yəni alimler daha doğrusu bu psixofarmakologiya ilə məşğul olan mütexəssislər nəzərdə tuturam. 25-50 kilo arası insanlarda ortalama 2 mg gündəlik doza, 50-75, 5 mg ve 70 üstü insanlarda ortalama gündelik 10 mg dozayla başlanılabilir. Aripiprazolun titrasiyası, yani doza tənzimlənməsi kısa müddətli aralıqlarının edilə bilər. Ama bazen el olur ki, xüsusilə başlangıç dozalarda, başlangıç dozalarında bazen akateziya ilə çox sık karşılaşırıq. Bu da çox vaxt 15 günü keçmir, ortalama 2 hafta kadar akatizik ola bilər. Yəni burada müəyyən doz tənzimlənmələri etmək mümkündür. Birazdan onlardan bəhs eləyəcəm. Xüsusilə 3-7 gün ara ilə titrasiya edilib, gündəlik 30 mg dozaya qədər çıxıla bilər. Amma qandakı stabil konsantrasiyaya nəzərə alın ki, 14 gündə çatır. Yəni 2 həftə içində tam klinik effekti bəzən görməyə də bilərik. Əgər başqa bir antipsixotikdən aripiprazola keçiləcəksə, o zaman digər antipsixotik təqribən 25 faiz dozada azaldılarak, 15 günde bir azaldılarak aripiprazola keçmək məsləhətdir. En az 2 hafta 2 derman eyni vaxtda istifadə etmək məsləhət görülür. Xüsusilə aripiprazol 2,5-5 mg dozada başlanarak 15 günde bir 2 qat doz olarak artırılmaq daha uygun ola bilər. Yəni birbaşa hemen 30 mg gün dozasına çıxmağa tələsməmək lazımdır. En az bir 15 gün 15 mg gündəlik dozayla izləmək klinik effekt görülməsə doza artırmağa praktiki mənada məsləhət görülən xüsusiyyətidir aripiprazol doza tənzimləməsinin. Əgər xəstəmiz digər bir antipsikotik istifadə edir və kəskin psixoz halı varsa, yəni biz dərman switchingini məcburiyyətdən ediriksə, o zaman ən az 10 mg gündən başlamaq. Və təbii ki, akatizik təsirlər var və ya tutaq ki, sedativ təsirə ehtiyac varsa, lorazepam başda olmaq üzrə benzodiazepin qrupundan bu mənada dəstək alına bilər. Klonazepam, lorazepam istifadə edilə bilər. İlk antipsixotik kəsildikdən sonra benzodiazepini kəsməyimiz məsləhətdir. Yəni, ilk antipsixotiki kəsmədən benzodiazepinə toxunmuruq. Çünki bilirik ki, biz biraz benzodiazepini ilkin dövrlərdə verib, daha sonra bir an öncə kəsmək həvəsindəyik, yəni uzun müddət davamlı istifadəyə məruz qalmasın deyə patient, amma burada biraz daha müddəti uzatmaq olar. Yəni ilk antipsixotik kəsildikdən sonra benzodiazepini kəsmək daha çox məsləhət görülür. Və xəstə əgər stasionar müalicədədirsə, təbii ki, dərman dozasını daha ürəklə artıra bilərik. Çünki xəstə gözümüzün qabağındadır, təsir əks təsir balansını daha yaxşı nəzarətdə saxlaya biliriksə, aripiprazolu 3-4 gün arayla da rahat-rahat artıra bilərsiniz. Hətta bəzi avtorlara görə, yəni bəzi psixiatrlar, bəzi mütəxəssislər daha yüksək dozadan başlayıb, xüsusilə kəskin psixoz halı və s. varsa, daha yüksək dozadan başlayıb, bəzən yanına benzodiazepinlə hətta bərabər başlayıb, daha sonra tədricən sürdürmə dozası, yəni maintenance doz dedikləri dozu, yəni müalicə xəstə klinik vəziyyəti yaxşılaşandan sonra tədrici daha aşağı dozaya salaraq davamlı dozu o şəkildə aparmaq yolunu da seçirlər. Bu da bir yanlış taktika deyil. Bundan əlaqəli də elmi tədqiqatlar geniş şəkildə var. Yəni buna bolus doz deyilir. Yəni daha yüksək dozdan başlanılır. Amma praktiki olaraq, təbii ki, nəzəri olaraq daha çox ciddi bir ehtiyacı yoxdursa tədrici başlamaq hər zaman daha məqsədə uyğundur. Yəni, yenə də daha çox nəzəri və elmi əsaslara əsaslanan yanaşma ilk psixoz və ya mania atakı 2,5 mg-dan başlanıb, stasionarda yatırsa qısa aralıqlarla həmən bir 10 mg-a çıxıb və 15 gün arayla da 30 mg-a qədər yüksəltməyi məsləhət görürlər. Davranış problemləri və psixozdan başqa aripiprazolu biz təbii ki çox geniş şəkildə antidepresant müalicəni gücləndirmək və bayaq qeyd elədim ki, xəstələrin müalicəsində də istifadə edir. Burada da ortalama 2,5 mg gündən başlayıb, xüsusilə 2 həftə arayla yenə 2 qat 2 qat artırma şəklində getmək daha uyğundur. 10 mg-ın üstünə keçərkən 2 həftə arayla 5-5 artırmaq məsləhətdir. Yəni 2,5 tutaq ki 15 gün sonra 5, 15 gün sonra 10, daha sonra artıq 20 yox, 15, 20, 25, 30 şəklində
artırmak daha maksada uygun bir titrasiya metodudur. Yaxşı, aripiprazola niye keçək? Yəni, aripiprazol hansı durumlarda keçək? Təbii ki, əgər diğer müalicələrdə kifayət dərəcədə effekt yoxdursa, bu təbii ki, ən təbii keçmək, belə deyək, səbəbidir. Xüsusilə metabolik əks təsirlərdən bayaq danışdım, bədən kütlə indeksində artış, qan lipid panelində artış vesaire. Bunu nəzərə alsaq ki, xüsusilə olan zapində, klozapində, risperidonda müəyyən dərəcədə ön plandadır və bu əks təsirlər aripiprazolda obisi molekulalara görə bir dənə ziprasidon xaric, çünki minimal təsiri, metabolik əks təsiri olan əsas neyroleptik ziprasidondur. Amma aripiprazolda bu alt qrup, metabolik əks təsiri az olan qrupa aiddir. Ona görə aripiprazola keçmə səbəblərindən biri olaraq da metabolik əks təsirlərinin olmağı göstərilir. Xüsusilə hiperprolaktinemi, nəzərə alsaq ki, bütün neyroleptiklərin əksəriyyətində hiperprolaktinemi riski var, amma aripiprazolda bu risk də minimal səviyyədədir. Çünki bayaq dediyim parsial agonistik təsirə görə, çünki bilirsiniz ki, hiperprolaktinemi daha çox tubulin fibriller yoldakı D2 blokajı ilə əlaqəlidir. Bu ümumi aripiprazolun təsiri daha global olduğu üçün və spesifik D2 blokajı çox yüksək olmadığı üçün və agonistik, antagonistik təsirlər bir-birlərini balanslaşdırdığı üçün bu təsirdə demək olar ki, çox az səviyyədə və hiperprolaktinemi olan xəstələrdə aripiprazola keçmək məsləhətdir. Xüsusilə ziprasidondan bayaq danışdım. Ziprasidonun QTC uzanması təsiri çoxdur, yəni kardiyotoksik təsirləri olan bir preparatdır və ona bənzər digər neyroleptiklərə bağlı da eğer QTC uzanması varsa, yəni xəstənin ani ölüm riski deməkdir QTC uzanması və onda da aripiprazolun keçmək daha məsləhətdir. Sedasiya təsiri aripiprazol daha az olduğu üçün sedasiya yaradan dərman içirsə aripiprazola yenə keçilməyi bir başqa səbəbdir. Cinsi disfunksiyalar varsa keçilə bilər. Neqativ depresiv əlamətlər bayaqlar da qeyd elədim. Xüsusilə bipolar depressiyada artıq aripiprazolun lisenziyası da var, yəni FDA tərəfindən təsdiqlənib. Bu mənada da bu tip problem üçün də aripiprazol yenə də seçim preparatlarından biridir. Kognitiv funksiyalarda pozulma. Əslində bəzi həmkarlarımız mən bundan əlaqəli daha əvvəlki prezentasiyalarda da bu sual gəlmişdi. Bəzən aripiprazola bağlı da kognitiv funksiyalarda zəifləmə, məsələn, uşağın valideyni deyə bilər ki, tutaq ki, daha öyrənməsi biraz yavaşladı, diqqəti biraz pozuldu və s. Təbii ki, bu bütün neyroleptiklərdə ola biləcək bir şeydir. Amma ümumiyyətlə tipiklərlə nəzərə alsaq, onsuz da çox yüksəkdir bu mənada, yaxşı mənada təsir. Amma atipiklər içində də kognitiv funksiyalarda pozulma aripiprazolda daha minimal səviyyədədir. Və xüsusilə obsesiv kompulsiv əlamətlərdə aripiprazolun hətta monoterapi olaraq da antidepresan olmadan da müsbət təsirləri var. Bu mənada da xüsusilə obsesiv kompulsiv əlamətləri olan xəstədə aripiprazol yenə də önəmli seçim preparatlarından biridir. Xüsusilə hansı xəstələrdə effekt gözləyirik aripiprazoldan sonra? Əgər xəstə ilk dəfə diaqnoz alıbsa və heç bir antipsixotik müalicəsi almamış xəstələr, əslində bu bir çox neyroleptik üçün keçərli bir maddədir. Bir mənada bizim Azərbaycan dilində xalqa ifadəsi ilə desək, digər dərmanın düşmədiyi, yəni fayda etmədiyi xəstələr, metabolik problemlər, kontrol altına alınabilmeyenler ve diğer antipsikotikleri vaxtsız kesen hastalarda da yine aripiprazoldan efekt alma ihtimalimiz yüksektir. Ve özellikle ikinci nesil antipsikotikten aripiprazola geçilipse bu hastalarda daha çok efekt gözlenilir. Bu da bir elmi faktör ama tam olarak mekanizma olarak tabii ki farmakogenetik mekanizmlerle danıştık ama bunun konkret səbəbi, hani özelliği tam olarak da məlum deyil. Aripiprazola keçdik. Eğer ortada olan, xəstədə olan klinik problemleri necə idare eləyək və hansı manipülasiyaları, hansı prosedurları aparaq? Məsələn, eğer xəstənin akateziyası varsa, bayaq qeyd elədim, aripiprazolun biraz dozasını yumuşatmaq, yəni azaltmaq, yanaşı benzodiazepin və beta blokator xüsusilə əlavə etmək, yəni məsələn propranolol verilə bilər, lorazepam, klonazepam verilə bilər. Antikolinerjik
dermanlar verilebilir. Yani triazifenidil, yani sikladol veya piperiden akineton tipi dermanlar verilebilir. Ama bu akatizyada tabii ki beta blokatörler ve benzodiazepinler daha faydalıdır. Ama praktiki manada bazen piperidenin de akatizyada müsbət təsirləri müşahidə edilir və praktikada da bunu görən, işləyən həkim yoldaşlarımız mövcuddur. Əgər xəstədə maniya, psixoz və ajitasiya əlamətləri varsa, xüsusilə ikili, yəni bir antipsixotikdən aripiprazola keçiriksə, əvvəlki antipsixotiyi artıraraq, aripiprazol da artıraraq, yəni bir mənada polifarmasini biraz gücləndirib, benzodiazepin verib və əgər bipolyar xəstədirsə, normotimik əlavə etmək məsləhətdir. Yəni bunlardan ən başlıcası təbii ki valproat və ya digər litium duzları və s. dəyərləndirilə bilər. Təşviş əlamətləri varsa təbii ki yenə dərman artırma yoluna da gedilə bilər və ya benzodiazepin bilirsiniz ki əslində anksiolitik təsirləri olan preparatlardır, təşviş preparatlardır və bu mənada yenə benzodiazepin əlavə etmək rasional bir yanaşma kimi görünür. Yuxusuzluq varsa yenə antihistaminik və ya benzodiazepinlər əlavə edilə bilər. Bulantı, qusma əlamətləri varsa, xüsusilə xırda dozada belə başlasanız, aripiprazolun ilkin başda bulantı, qusma yaratma ehtimalı var. Mən çox vaxt xəstəyə sadəcə məlumat verirəm ki, 3 gün, 4 gün bu halların olsa belə sadəcə gözlə, narahat olma, qusman olsa belə ciddi bir şəkildə olmadıqca sadəcə biraz yola ver. Əgər düzəlməsə, təbii ki, onda antiemetik, antihistaminik və ya dozanı iki hissəyə bölmək faydalıdır. Məsələn, tək doza 2,5 mg bir aripiprazol başlamışsınızsa, yəni 5 mg-ın yarısı dozasında və ya 10 mg-ın, deyək ki, 5 mg başlamışsınız, 10 mg-ın yarısı dozasında bir aripex vermişsinizsə xəstəyə, bunu iki daha ayrı hissəyə bölüb, yəni dörddə bir səhər, dörddə bir axşam kimi, 2,5 səhər, 2,5 axşam kimi xəstəyə tətbiq edə bilərsiniz. Əsas hansı əks təsirlərlə qarşılaşırıq? Başlıca olaraq baş ağrıları ola bilər, yuxusuzluq yarada bilər. Məsələn, xüsusilə gündə 2 doza şəklində verirsinizsə, mən çox vaxt xəstələrə bu şəkildə tərif edirəm. Yuxusuzluq verərsə deyirəm ki, axşam dozasını səhərə əlavə elə, səhər bir dəfə iç. Yuxululuq verə bilər bəzən. O da müvəqqəti olaraq ola biləcək bir əks təsirdir əksər hallarda. Onda da səhər dozasını axşama əlavə edib daha çox axşam vermə şəklində bir yol seçirəm. Öz praktikamda təşviş hallarından danışdıq. Burada yuxululuqla əlaqəli bir şey qeyd edeyim. Dozadan asılı olan tək əks təsiridir aripiprazolun. Yəni doza artdıqca yuxululuq təsiri artar. Amma digər əks təsirlər dozadan asılı deyil. Bunu da önəmli bir qeyd kimi diqqətinizə çatdırım. Ekstrapiramidal simptomlar təbii ki danışdıq. Nadirən, çox nadir metabolik problemlər və bir çox psixotrop dərmanda olduğu kimi aripiprazolda da ortostatik hipotoniya dediyimiz, yəni postur dəyişməyinə bağlı ani təzyiq düşmələri müşahidə edilə bilər. Yəni burada da təbii ki xüsusi bir müalicə deyil də xəstəyə ani hərəkətdən qaçmağı və daha çox kontrollu hərəkət etməyi məsləhət görürük. Xüsusilə yüksək effektivliyi və ən yaxşı tərkəsli profilinə malik olma səbəbi yeniyetməli şizofreniyasında aparılmış bir tədqiqatı görürsünüz, bir grafiki görürsünüz ekranınızda. Yəni bu təxmini 302 yeniyetmənin iştirak etdiyi olduqca etibarlı bir tədqiqatdır. Aripex istər 10 mg dozada, istər 30 mg dozada bütün simptomları sürətli və effektiv şəkildə kontrol edib, xüsusilə negatif simptomlar, yəni motivasiyanın azalması, laqeydlik, abolisyon, sosial izolyasiya kimi əlamətləri də əhəmiyyətli dərəcədə yaxşılaşdırıb, xüsusilə ürək ritmi, bədən çəkisi, lipid metabolizma, prolaktin səviyyəsinə də təsir göstərməyib. Yəni nəzərinizə bir daha çatdıram ki, bu tədqiqatda təxminən 302 yeniyetmə iştirak edib. Və xüsusilə autizm olan uşaqlarda, autistik spektrdən əziyyət çəkən uşaqlarda da o irritabıllıq dediyimiz o tez qıcıqlanma əlamətləri və impulsiv hərəkətləri xüsusilə effektiv və etibarlı şəkildə müalicə etməyi ilə əlaqəli burada qrafiklərdə görürsüz. Təxminən burada da yenə 100-ədək uşaq və yeniyetmə iştirak edib.
Placebo randomize placebo kontrollü bir tetkikattı. Bu da ortalama yine 10-30 mg dozada istifade edilip ve placebo'ya göre ciddi şekilde 70%'e kadar pasiyentlerde yaxşılaşma müşahide edilip uzun müddetli ciddi bir əks təsirde müşahide edilmiyor. Bunlar sadece nümunə kimi elmi tədqiqatlardan da bir neçəsini nəzərinizə çatdırmaq istedim. Bugün ki bu prezentasiyamız için tabii ki EGIS şirketine ben öz adımdan ve her biriniz adımdan da inşallah faydalı olmuştur. Teşekkür ederim. Beni de davet ettikleri için ve bu size bu şekilde bir təqdimat etme şansını verdikleri için ayrıca teşekkür ederim. Suallarınız varsa koment bölümünde onlara bakarak cevaplandırmaya çalışacağım. Devamir Hanım, ketiapinde akatiziya verirse taktikamızı soruşmuşuz. Ümumiyyətlə, ketiapinle akatiziya demək olar ki, çok sık görülen bir şey değil. Çok sık karşımıza çıkmır. Çünkü ketiapinin özünün de hatta bir mənada anksiolitik təsiri var. Ama ümumiyyətlə, bütün akatiziyalarda, hansı dermana bağlı olursa olsun, benzodiazepin ve propranolol, yani beta blokatorlar istifadə edilə bilər. Nevrologiya klubu teşekkür ederim. Çok faydalı məlumatlar paylaştınız. Mən teşekkür ederim. Faydalı oldusa, Türkçe desek ne mutlu mənə. Bir, iki, üç dəqiqə daha gözləyəcəm. Eğer başka sual olmazsa... Yəqin ki, yayını bağlayarak. İradə xanım, mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Xoş oldu. Könül xanım, mən də təşəkkür edirəm. Düşünürüm ki, herhalde başka sual yoktur. Her birinizde dinlediğiniz için minnettarım diyeceğim ki, bir sual geldi. Uşaqlarda tiklerde istifade necə aparılmalıdır? Ümumiyyətlə, tiklerde istifade bayağı qeyd elədim ama ortalama 2,5 mg dozayla başlayıp aripiprazolu tədricən artırma şeklinde ama çok vaxt 15 mg'ın üstüne keçmeye çok ihtiyacı olmur. Ekser hallarda, yani 10-15 mg'a kadar olan dozalarda biz kontrol edebiliriz. Yani hastanın klinik simptomlarını. Ama 2-10'da 5 mg'dan başlayıp çok telesmirikçe, çok şiddetli değilse 15 gün arayla 2 kat dozalara artırılabilir. Günde 2 defa başlamak tabii ki dermanın kandaki seviyesini daha stabil səviyyədə saxlayacağı üçün bölünmüş dozada vermək, eğer xüsusi bir əks təsiri yoxdursa, daha məqsədə uyğundur. Akatiziyada benzodiazepin ve propranolol hansı dozada verilir? Benzodiazepindən asılı olarak değişir. Yəni xüsusilə lorazepam ortalama 1 mg dozada istifadə edilə bilər. Klonazepam da həmçinin 4 mg'a kadar çıxılabilir. Propranolol da ortalama xəstənin vəziyyətinə görə, yəni gündə məsələn 40 mg'dan 20 səhər 20 akşam şəklində başlanılabilir. Eğer xəstədə ciddi hipotonik təsir olmazsa, bu doza biraz daha artırılabilir. Yəni 60'a 80'e kadar çıxmaq mümkündür. Veya tam tersi 20 mg'a da azaldılabilir. Yəni 2 bölünmüş doza şəklində 10 mg səhər 10 mg akşam şəklində istifadə edilə bilər. Yəni bu biraz daha klinik simptomların şiddəti və xəstənin müalicəyə verdiyi cavaba görə
tam net bir doza olmamakla beraber aşağı yukarı tənzimlənə Tourette sindromunda da hemsinin, yani tik pozuntuları, Tourette sindromu da tik pozuntularının bir növüdür. Tourette sindromu hansı qaydada təyin edilir demişsiniz. Yani orada da prinsip değişmir. Yani bütün tik pozuntularında ümumi başlangıç ve tənzimlənmə dozaları təxminən eynidir. Yani hastanın vəziyyətinə göre 2,5'den başlayıp 15 mg normal nəzər olarak 30 mg'a kadar da artırma olar. Ben teşekkür ederim. Sağ olun. Herhalde başka sual yoktur. Oldu. Her birinize teşekkür ederim. İnşallah yine de böyle bir webinar veya bir hoş tamamen vidalaşmak isteyeceğim sual gelir. Uşaklarda hansı müddete kadar tayin etmek meselesidir. Klinik vəziyyətə görə bu müddət dəyişir. Yəni standart bir müddət yoxdur. Əslində uşaqlara təyin müddəti ilə böyüklərə təyin müddəti arasında çox bir fərq yoxdur. Yəni klinikanın gedişatına görə bütün xəstəliklərin protokolda yazan müddətlərinə görə o müddət dəyişə bilər. Yəni məsələn bir autistik uşaqda davranış pozuntusuna görə təyin etmisinizsə, orada yani klinik vəziyyət yaxşılaşana qədər veya xəstə en azından davranış terapiyalarından fayda görüb özünü kontrol edənə qədər verə bilərsiniz veya tik pozuntularında xəstə tam stabilləşəndən en az bir 3 ay sonrasına qədər verə bilərsiniz veya bir şizofreniya xəstəsində təbii ki bir ömür əgər istifadə edəcəksə və xəstə fayda görsə verə bilərsiniz. Bu arada prezentasiyada onu demədim, bir şeyi də qeyd edeyim. Aripiprazolun artıq Qərb ölkələrində bizim ölkəmizə gəlib çıxıb inşallah EGİS əslində bu addımı atarsa, gətirərsə daha da yaxşı. Uzun təsirli parenteral formalar da var. Yəni ayda bir dəfə 26 gündə bir istifadə edilən uzun müddətli istifadə üçün məsələn müalicəyə kompliansı olmayan xəstələrdə də bu tip uzun müddətli formalar bilirsiniz ki daha faydalı və aripiprazol burada da xəstələrə çox müsbət təsirlər göstərə bilir. Oldu. Her birinize teşekkür ederim. Dinlediğiniz için, izlediğiniz için var olun, sağ olun. Gelen görüşlerde görüşene dek salamat kalın.